Bir ildir fəaliyyət göstərən Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz filialında ötən dövr ərzində 400 kvadrat metrəyə yaxın 165 xalça toxunaraq təhvil verilib. Fabrikdə hazırda 80 işçi çalışır. Onlar arasında bu sənətin incəliklərini bilən yaşlı mütəxəssislərlə yanaşı gənc toxucular da fəaliyyət göstərir. Xalçaçılığı əslində heç bilməmişəm bura gələndə, burada öyrənmişəm. Biz toxumuşuq Təbriz çeşidisi, Quba və digər çeşidlər. Gün ərzində də ki, olur da, yəni, bir xalçanın toxunması aylar aparır. Amma ki, belə, haradasa günə də norma qoyurlar, o normanı tap edirik. Mən uşaq yaşlarından bu xalça ilə bu işlə məşğulam. Bir müddət fasilə verməyimə baxmayaraq, müəssisə açılanda çox sevindim və məmnuniyyətlə bura gəldim. Müəssisədə Quba qrupuna daxil olan qollu çiçi, pirəbədil, zeyvə, zeyxur çeşnini xalçalar toxunur. Yaratdığı rəng ahəngi, təkrarsız gözəlliyi ilə seçilən xalçalar fabrikdə yerli xammaldan toxunur. Xalçanın ölçüsündən asılı olaraq toxunmasına bir aydan çox vaxt sərf olunur. Bizim keçmiş xalçaçılığımız bərpa olundu. Bizim üçün sevinc verici bir haldır. Öncə başladığımızda elə keyfiyyətli xalçalarımız yox idi. Çünki təzə gələn şagirdlərimiz bəzən görürdüz əyrisi filanı olurdu. İndi şükürlər olsun, çox gözəl xalçalar təhvil verirlər, çox da qəşəng xalçalarımız çıxır. Bir il ərzində fəaliyyəti ilə seçilən toxucular 5 may xalçaçı günü münasibəti ilə fəxri fərman və həvəsləndirici hədiyələrlə mükafatlandırılıb. Müəssisə gələcək illərdə işçi sayını və istehsal gücünü artırmağı planlaşdırır. İlahə Məmmədova, Elmar Hacıyev, Xaçmaz.